görülmüş operatif tədbirlər nəticəsində Ermənistan ordusu layiqli cavabını aldı. Mən Təhlükəsizlik Şurasının toplantısında artıq demişdim ki, Azərbaycan əskər və zabitlərinin qanı yerdə qalmadı. Onlara sarsıdıcı zərbələr endirildi və bu zərbələr əminəm ki, onlara yaxşı dərs oldu. Ancaq buna baxmayaraq, dünən və sıraha gün onlar tərəfindən yenidən çirkin addımlar atılmışdır. Növbəti dəfə hərbi təhribat törədilmişdir və bu təhribat nəticəsində yenə də bir neçə hərbçimiz, o cümlədən general Polad Həşimov, polkovnik İlqar Mirzəyev həlak olmuşdur. Bugün səhər saatlarında general Polad Həşimovun anası Səmayə xanımla telefonla danışdım, ona başsağlığı verdim, Allahdan səbr dilədim və onu əmin etdim ki, onun oğlunun, bizim qəhrəmanımızın qanı yerdə qalmayıb, onun qisası alındı və bundan sonra da alınacaqdır. Və belə analara eşq olsun ki, belə evladları, igidləri xalqımız üçün, dövlətimiz üçün yetişdirib. Bildirməliyəm ki, general Polad Həşimov orduda çox böyük hörmətə malik olan bir insan idi. Aprel döyüşlərində öz rəşadətini göstərmişdir. Mənim tərəfimdən iki dəfə yüksək dövlət ordenləri ilə təltif edilmişdir. Mənim tərəfimdən ona general rütbəsi verilmişdir. Polkovnik İlqar Mirzəyevin oğlu Elvinlə bugün söhbət zamanı atasının qəhrəmanlığı haqqında danışdım. Dedim ki, o atasına oxşamalıdır. Bizim bütün gənclərimiz bizim qəhrəmanlarımıza oxşamalıdırlar. Onların həyatı, onların torpaq, vətən uğrunda göstərdikləri şücayət, qəhrəmanlıq hər bir gənc üçün nümunə olmalıdır. Biz fəxr edirik ki, Azərbaycan xalqı, Azərbaycan torpağı belə evladlar yetişdirib və onların ailə üzvlərinə, yaxınlarına bir daha başsağlığı verirəm. Eyni zamanda son günlər ərzində həlak olmuş bütün insanların yaxınlarına, qohumlarına başsağlığı verirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yaralı hərbçilərimizə şəfa versin. Təklif edirəm ki, bu günlər ərzində torpaq uğrunda qəhrəmancasına həlak olmuş hərbçilərimizin xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah rəhmət eləsin. Bildirməliyəm ki, bu çirkin əməldən sonra mənim göstərişimlə qisas əməliyyatının ikinci fazası başlamışdır. Son iki gün ərzində düşmənə növbəti dəfə sarsıdıcı zərbələr endirildi. Bizdə olan məlumata görə onlarla erməni hərbçisi məhv edildi. Onların sərhəd boyu yerləşən dayaq məntəqələrinin böyük hissəsi darmadağın edildi. O cümlədən onların bəhanə kimi gətirdiyi məlum postunda bütün infrastrukturu darmadağın edildi. Bu post artıq mövcud deyil. Düşmənin canlı texnikası məhv edildi. Silah sursat anbarları, dayaq məntəqələri, avtomaşınlar, sisternalar, canlı qüvvənin yerləşdiyi yerlər Azərbaycan ordusu tərəfindən dəqiq və sərrast atəşlə məhv edilmişdir. Əməliyyat haqqında bundan artıq demək istəməzdim, çünki bu hərbi sirdi, məhvi xarakter daşıyır. Ancaq
bəzi video görüntüləri biz paylaşdıq və deyə bilərəm ki, bu video görüntülər Azərbaycan ordusu tərəfindən keçirilmiş əməliyyatların cüzi bir hissəsidir. Nəyi mümkün olubsa, onu göstərmişik. Bundan artıq hesab edirəm ki, indiki mərhələdə informasiya vermək düzgün olmazdır. Ancaq bu video süjetlər açıq-aydın göstərir ki, nə qədər dəqiqliklə düşmənin infrastrukturu, canlı qüvvəsi, səngərləri, postları, dayaq məntəqələri məhv edilir. Və deyə bilərəm ki, son günlər ərzində Azərbaycan ordusu bir daha öz üstünlüyünü göstərdi. Mən hesab edirəm ki, bu əməliyyatın Azərbaycan ordusunun şanlı tarixində öz yeri olacaqdır. Necə ki, aprel döyüşlərində düşmənə dərs verdik və Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsini düşməndən azad etdik. 2016-cı ildə, 2 il bundan əvvəl, 2018-ci ildə Uğurlu-Naxçıvan əməliyyatı nəticəsində 10 mindən çox hektar torpaq sahəsi Azərbaycan ordusu tərəfindən götürüldü və işğalçılar o bölgələrdən qovuldu. Strateji yüksəkliklər Azərbaycan ordusu tərəfindən götürülmüşdür və bu yüksəkliklər imkan verir ki, Ermənistanın bir neçə yaşayış məntəqəsi bizim nəzarətimizdədir. Ermənistandan Dağlı Qarabağa gedən avtomobil yol bizim nəzarətimizdədir və vaxtı ilə 90-cı illərin əvvəllərində Naxçıvan ərazisinin bir hissəsini işğal etmiş Ermənistan qüvvələri həmən ərazilərdən qovuldu, çıxarıldı, Azərbaycan bayrağı ucaldıldı o torpaqlarda. Bu əməliyyat son günlər ərzində baş vermiş hərbi toqquşma bizim növbəti şanlı qələbəmizdir. Bunu Azərbaycan xalqı bilir, mən bu günlərdə minlərlə vətəndaşlardan məktub alıram və bu məktubların hamısı dəstək xarakterlidir. Beynəlxalq hərbi ekspertlər eyni fikirdədilər və bunu o bölgədə real vəziyyət göstərir. Bir santimetr belə Ermənistan qüvvələri Azərbaycan torpağına girə bilməmişlər və heç və buna nail olmayacaqlar. Əksinə, əgər biz istəsəydik, bugün o Ermənistan ərazisində torpaqların böyük hissəsi nəzarətimizə keçə bilərdi. Ancaq bizim qarşımızda belə məqsəd dayanmır. Bizim Ermənistan-Azərbaycan dövlət sərhədində vəziyyətlə bağlı məlumat artıq verildi və bugün operativ vəziyyət bizi tamamilə qane edir. İstənilən vaxtda, lazım olan vaxtda biz bu günlərdə yaradılmış əlavə imkanlardan, o cümlədən döyüş məntəqələrinin yeni yerləşməsindən istifadə edib və öz sözümüzü deyəcəyik. Bu dəfə də aprel döyüşlərində olduğu kimi mənfur qonşu yenə ən çirkin əməllərə əl atdı. O da nədən ibarətdir? Bizim kəndlərimizi atəşə tutdu. Və bu namərd atəş nəticəsində yaşlı bir insan, 76 yaşında aqsaqqal Əzizov Əziz həlak olmuşdur. Bu bir də onu göstərir ki, Ermənistan faşist dövlətdir. Ermənistan heç vaxt açıq döyüşdə qələbə qazana bilməyib və bilməz və torpaqların itirilməsi bir də demək istəyirəm ki, o vaxt hakimiyyətə göz dikmiş Azərbaycan xalq cəbhəsinin və onun başında dayananların həyənətidir. O vaxt Azərbaycanda vəziyyəti qarışdırmaq, həcməclik salmaq, hakimiyyəti yıxmaq üçün onlar Qarabağ bölgəsində həyənət etmişlər. O vaxt o bölgədə
fəaliyyət göstərən Azərbaycan Xalq Cəbhəsinin batalyonları və onların komandaları həyat etmişlər onların bir neçəsi. Baxmayaraq ki, onların tərkibində cəsur və vətənə bağlı insanlar döyüşürdü, öz canlarını qurban vermişdir. Ancaq o vaxt Azərbaycan Xalq Cəbhəsinin başında dayananlar nəyin baxasına olursa olsun hakimiyyətə gəlmək üçün torpaqları satıb və beləliklə o vaxtki hakimiyyəti yıxa bildilər.